Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Muhteşem şehir Adana'da yanmadı. Adana'da gördüğünüz bu mescit, Türkiye'de gördüğüm en büyük ve en muhteşem mescitlerden biridir. Allah Kur'an-ı Kerim'de mescitlerin ibadet olunmağı için, tek Allah'a orada ibadetin sərf olunmağı için tikildiğini vurgulayır. Aziz Müslümanlar, bu gördüğünüz mescidler tikilmir ki, mənzərə səlgirəsin və yaxud da bəzədilsin, düzədilsin. Xeyr, bu mescidler tikilir ki, orada insanlar ibadeti gerçekleştirsinler, orada elm alsınlar, orada nəfslərini hesaba çekip pisliklerden qəlblərini təmizləsinler. Biz bunun nümunəsini gerçekten Adana ziyaretimizdə gördük. İnsanların məscidlərdə nə qədər oluşunu, insanların elmə ibadətə həris olmağını, Allah Azze ve Celle bütün milletimizə, bütün xalqımıza Allah Teala hidayət versin. Dində hidayət olunanları sabit eləsin, hidayət olunmayanları Allah hidayət eləsin. Gerçekten bu kainatın, dünyanın gözelliği bu məscidlərdədir. Məscidləri ibadet ehliyle doldurmaqdadır. Elm məclisləriyle doldurmaqdadır. Allah Azze ve Celle hamımıza güzel sonluq nəsib eylesin ve mümin olarak bu dünyada iman üzere yaşamağı nəsib eylesin. Esselamu Aleyküm ve Rahmetullah.